Salam, hər vaxtınız xeyirli olsun. Xırdalanda məktəbə yaxın 6 mərtəbəli binanın 6-cı mərtəbəsində yol kənarında dayanacağa yaxın 3 otaqlı mənzil satışdadır. Onu qeyd edim ki, bax burada ilk öncə lifti göstərim ki, binada lift işləyir. Apartman binanın, yəni bu mansard deyil. Bura mansard deyil, yəni üstü betondur. Mansard olmayan bir yerdir. Yəni binada artıq tam yaşayış var. Su sayğacları, kommunal xətlərin hər biri var, sayğaclar qoyulub. Qeyd etdim ki, binada yaşayış var. Mənzil qeyd etdiyim kimi 3 otağa düzəlibdir. İlk evə girəndə dəhlizi, dəhlizdən sol tərəfdə belə bir hamam otağıdır, metlaq kafelli. Mənzil 57 kvadrat yarım ibarətdir. 57,5 kvadratdan ibarətdir. Bura bir otağı. Bura geniş bir xol, həm də mətbəx kimi də istifadə olunur. Sənəd var. Qeyd etdim ki, mənzilin də kupsası var, sənəd var. Notarial qaydada alqı-satqıya gediləcəkdir. 57 kvadrat yarım. Bura isə yataq otağıdır. Evin başlanğıc qiyməti 71 min manat deyilir. Real alıcıya endirim olunacaqdır.